Prezident İlham Əliyev Xankəndi şəhərində bir nömrəli körpələr evi uşaq bağçasının əsaslı təmirdən sonra açılışında da iştirak etdi. Təmir işləri Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərinə böyük qayıdışa dair birinci dövlət proqramına uyğun olaraq həyata keçirilib. Elm və Təhsil Nazirliyinin sifarişi ilə bu ilin may ayında Xankəndi şəhəri Körpələr evi uşaq bağçasının əsaslı təmirinə başlanılıb. Ümumi sahəsi 1340 kvadrat metr olan məktəbə qədər təhsil müəssisəsi 0,21 hektar ərazini əhatə edir. 80 yerlik müəssisədə 4 qrup otağı, 1 tip otağı, 1 metodik kabinet, mətbəx, akt zalı, idman zalı və camaşırxana yaradılıb.